Qarağat. Köçərəm prezident cənab Ali Başkomandan. Hərbi hissə təqdimatı hazırdır. Daxili İşlər naziri general-polkovnik Eyvazov. Salam edirəm. Cənab prezident daxili qoşunların komandanı General Məmmədov. Hərbi şəhərciyin inşasına 2019-cu ilin sentyabrında başlanılıb. Ötən ilin noyabrında tikinti işləri başa çatdırılıb. Şəxsi heyətin xidmət, məişət, sıra və döyüş hazırlığı səviyyəsinin daha da yüksəldilməsi tədbirləri çərçivəsində məntəqələr, köməkçi binalar inşa olunub. İdman şəhərciyi yaradılıb. Bir sözlə, xidmətin yüksək səviyyədə təşkili üçün bütün imkanlar yaradılıb. Daxili qoşunların şəxsi heyəti ictimai asayişin qorunmasında və təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatların keçirilməsində fəal iştirak edir. Birinci Qarabağ müharibəsində olduğu kimi vətən müharibəsində də daxili qoşunların xüsusi təyinatlıları Azərbaycanın haqq işinin müdafiəsində fəal iştirak ediblər. 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid olub, 346 hərbi qulluqçu isə yaralanıb, 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Daxili İşlər Nazirliyinin ayrılmaz tərkib hissələrindən biri kimi daxili qoşunlar cəmiyyətin və dövlətin mənafeyini, vətəndaşların konstitusion hüquqlarını cinayətkar qəsdlərdən qorumağa, mühüm və strateji əhəmiyyətli dövlət obyektlərinin mühafizəsini həyata keçirməyə, ictimai asayişin və təhlükəsizliyin təmin olunmasını, habelə qanunvericiliklə müəyyən edilmiş digər vəzifələri bundan sonra da layiqincə yerinə yetirməyə qadirdir və hazırdır.